Və sən vardın. Biri də mən. Gözəl sevgi vardı. Bənzər olmayan sevgi. Həsrətim vardı, səni çəkən həsrətim. Və bir siqaret vardı. Sənin dərdini içimə çəkdiyim siqaret. Gözəl gözlərim vardı. Bugünə qədər rəngini bilmədiyim gözlərin. Bilirsən, niyə bilmirəm? Çünki səni görəndə həyəcandan gözlərinə baxmaq nədir ki? Hətta söz tapıb danışa bilmirdim. Və bir şirin sözlərim vardı. Sənin mənə qarşı işlədə bilmədiyin şirin sözlərin. Bu qədər şey olmasına baxmayaraq, biz deyə bir şey yox idi. Amma gözəl günlərim var idi. Yoxluğunda belə, sənin var olduğun bu dünyada yaşadığım günlərim. Gözəl şeylər yaşamasaq da, gözəl dərs verdin mənə. Tək tələbənin və tək müəllimin olduğu dərs. Sevgi məktəbi deyə adlanan bir yer. Bəziləri deyir, sən getdin, yarımçıq qaldın falan. Amma mən belə fikirləşirəm. Sən gəlməmsən ki, gedəsən də. Amma bir dəfə gəlsəni, ürəyimə salım, qapısını kilit vurum. Heç vaxt gedə bilməyəsən deyə. Hə, bir də saat vardı. Əqrəbi səni sevdiyim gündə qalan saat. Əllərim vardı. Həmişə tutmağını istədiyim həsrət qaldığım əllərin. Bəs yaxşı, sənin üçün mən vardım bu dünyada. Yox, yox uydum. Sən məni hiss eləməmsən. Amma bax, mən bugünə qədər eyni hisslərlə yaşamışam. Hə, saat demişdim. Əqrəbi dayanmış saat. Bilirsən, o nə vaxt hərəkət edəcək? Ya mən öləndə, ya bu sevgi bitəndə. Amma sevginin bitməsinin vaxtını gözləmə. Çünki əbədidir, öləcəyim günü gözlə. Hətta səbirsizliklə gözlə. Hə, nə demişdin? Bir də adımı çəkmə falan. Narahat olma, o öldü. Yəni, məni öldüyüm günü artıq eşitdiyim vaxtı mən olmayacam. Adım çəkilməyəcək bu dünyada, narahat olma, gözəlim. Sən mənim səndən əl çəkəcəyim günü gözlədiyin halda mən bu boş qalan əllərimi sənin tutmağını gözləyirəm. Sevib də qovuşa bilməyən sonda belə deyir. Git xoşbəxt ol. Mən isə sona qədər davam və belə. Gəl xoşbəxt dedim. İndi sənə bir sual verim. Niyə sevənlər qovuşmur? Bunun cavabını mən də bilmirəm. Çünki sevənlər dedim. Sən ki, sevməmsən məni. Yaxşı, sualı belə verim. Niyə mənə nifrət edirsən? Sevirəm deyəmə. Yaxşı, day, səni sevmirəm. Sənə nifrət edirəm. Artıq sən deyə bir insan yoxdur mənim həyatımda. Deyəcəyim günümü gözləyirsən. Sənə qovuşacağımı bilsən belə, bu sözləri sənə demərəm, quzum, demərəm. Həmişə öləcəm deyirsən. Ya öləcəyi de, ya da öləcəm demə. Səncə tək qoyaram səni. Sonu ölüm olsa belə mənim olasan. Bunu unutma. Sağ ol, quzum. Ötürəm lazım gözlərindən.